Hər vaxtınız xeyir olsun. Realın Avropa Bürosu xəbər verir. Bugün rəsmi Brüsseldə iki önəmli video konferans keçirildi. Onlardan biri liderlər toplantısı idi. İlk olaraq elə bu toplantı ilə günə başladı Brüssel. Avropa Şurasının prezidenti Charles Michel, Avropa Komissiyasının prezidenti Ursula von der Leyen və Koreya Respublikasının prezidenti Moon Jae-in bir video konferans vasitəsilə liderlər toplantısı keçirdilər. Konferansda iştirak edən liderlər COVID-19 pandemiyasının dünyanın hər ölkəsinə təsirindən, səhiyyə, təhsil və rifah sistemlərindəki problemlərdən, böyük gərginliklərdən, eyni zamanda iqtisadiyyatın tənəzzülündən danışdılar. Tərəfdaşlar qlobal miqyasda həmrəylik çərçivəsində, o cümlədən C20 BMT sistemində birlikdə işləməklə bu çətinliyin öhdəsindən gələcəklərini də bildirdilər. COVID-19 pandemiyası ilə əlaqədar təcrübələrini də bölüşdü əslində bu konferans zamanı liderlər. Quruluşunun 10-cu il dönümünü qeyd edən liderlər azad ticarət sazişi və Avropa İttifaqı böhranını idarə edilməsi, Avropa İttifaqı Koreya strateji tərəfdaşlıq çərçivəsində əməkdaşlığın daha da geniş sahələrinin araşdırılmasına da toxundular və eyni zamanda onu da dedilər ki, ən qısa zamanda, əlverişli zamanda, ən yaxın zamanda liderlər İmumdünya Ticarət Təşkilatının təşkilatı ilə çox tərəfli qaydalara əsasən ticarət sistemini müzakirə etmək üçün Səulda da bir zirvə görüşü keçirəcəklər. Daha sonra isə Avropa Birliyi və Birləşmiş Millətlər Təşkilatı Suriyanın və bölgənin gələcəyinə dair dəstək mövzusunda 4-cü Brüssel konferansına həmsədirlik etdilər. Münaqişənin 10-cu il dönümündə Suriyada və bölgədəki vəziyyət son dərəcə gərgin olaraq qalır. Milyonlarla Suriyalı məcburi köçkündür. Suriyanın qonşu ölkələrə sığınan vətəndaşlarının vəziyyəti isə əsas müzakirə mövzusu idi konferans zamanı. Rəsmi Brüssel mövcud vəziyyəti səmərəli şəkildə həll etmək üçün bütün əlaqəli ölkələrin rəsmlərini bu konferans vasitəsilə bir araya gətirdi. Əsas məqsəd Suriyada münaqişənin hər tərəfli siyasi həlli üçün BMT-nin davamlı dəstəyini təklif etmək, həmçinin Suriyaya və Suriyalı qaçqınları qəbul edən qonşu ölkələrə lazımi maliyyə dəstəyi səfərbər etmək idi. Konferans iştirakçıları bildirdilər ki, onların əsas məqsədi Suriya xalqının humanitar ehtiyaclarını həll etməkdir. Davamlı atəşkəş rejimini də təmin etmək təbii ki, buraya daxil idi. Rəsmlərə görə Brüssel konferansı Suriya probleminin həlli yolunda ən vacib toplantıdır. Və həmçini konferansda Livan, Yordaniya, Türkiyə kimi Suriya qaçqınlarına qucaq 60 ölkələrə uzunmüddətli dövrdə qarşılaşdıqları çətinliklər də müzakirə edildi. Bugünkü konferansın humanitar gündəliyində əslində əsas iki və sadə məsələ dururdu. Onlardan birincisi beynəlxalq ictimaiyyətin Suriya probleminə və zərər çəkən insanlara dəstək verməsini təmin etmək. İkincisi isə ayrılan humanitar yardımların Suriyaya və ya onun hüdudlarından kənarda yaşayan Suriyalılara çatdırılmasını təmin etmək idi. 2020 Brüssel 4-cü konferansı əslində beynəlxalq ictimaiyyətdə Suriya və Suriyalı qaçqınları qəbul edən qonşu ölkələrə lazımi maliyyə yardımlarının verilməsi üçün çox vacib konferanslardan biri idi. Günün sonunda isə konferans bitdikdən sonra bir mətbuat konferansı keçiriləcək. Həmin vaxtda jurnalistlərə konferansda əldə edilən razılıqlar, gəlinən nəticələr haqqında da ətraflı məlumat veriləcək bugün. Böyük Britaniyada 4 iyuldan etibarən karantin şərt qaydalarında dəyişiklik edəcəyi gözlənilir, lakin İngiltərənin Leicester şəhərində daha 2 həftə sərt karantin rejimi davam edəcək. Buna səbəb isə 350 mindən artıq əhalisi olan şəhərdə koronavirus infeksiyasının İngiltərənin digər bölgələrinə nisbətən 3 dəfə daha artıq yayılmasıdır. Son bir həftə ərzində Leicester şəhərində 900-dən çox yoluxma qeydə alınıb. İngilis Səhiyyə Nazirliyi həmin bölgəni ən təhlükəli bölgə hesab edir və digər vətəndaşlarına da o bölgəyə səyahət etməməyi tövsiyə edir. Əslində, krallığın həmin şəhərin öz vətəndaşlarına da şəhər daxili səyahətləri məhdudlaşmaq tapşırılıb. Bu, nə zamana qədər davam edəcəyi hələ ki, bəlli deyil, oradakı dinamikaya baxaraq yenidən qərarların veriləcəyini də açıqladılar. Almaniyanın Bavariya əyaləti isə
Bavariya əyalətinin rəhbərliyi isə bütün vətəndaşlarına bu xəstəliyin, COVID-19 xəstəliyinin simptomları oldu, olmadı test etməyi planlaşdırır. Bunu onunla əlaqələndirirlər ki, Alman rəsmiləri bu xəstəlikdən qorunmağın yeganə yolu sosial məsafə və testdir. Test etməklə onlar həm yoluxmuş insanları təyin etmək, həm də onların əlaqədə olduğu insanları aşkar edərək bu infeksiya zincirini qırmaq istəyirlər. Mövcud yeganə vasitə test etmək olduğunu da açıqlayırlar. Bu arada onu da xatırladım ki, Bavariya əyaləti Avropada COVID-19-un ilk qeydə alındığı əyalətdir. Əslində ilk qeydə alındığı yerdir. Berlində də gələn həftədən etibarən uşaq bağçalarında təhsil məsələlərində işləyən hər kəs simptomu oldu, olmadı COVID-19 testindən keçəcəyini açıqladı Berlindəki rəsmilər. Bax belə məndə hələlik Avropadan olan ən son xəbərlər bunlar idi. Siz isə realda qalın, bizə baxmağa davam edin.